Rıji Tofiq adı ilə tanınan şəxs tutulub. Xəbərə keçmədən öncə kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Binəqədi rayon polis idarəsi 43-cü polis bölməsinin əməkdaşları üzərində qanunsuz olaraq odlu silah, sursət və narkotik vasitə gəzdirən şəxsi saxlayıblar. Bu barədə kanalımıza Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən tədbir zamanı əvvəllər dəfələrlə Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunmuş Rıji Tofiq Ayaması ilə tanınan paytaxt sakini Tofiq Paşayev tutulub. Onun üzərinə baxış zamanı bir ədəd Makarov konstruksiyalı atəşə yararlı tapanca, bir ədəd həmin silaha məxsus daraq, 5 ədəd patron və bir büküm ümumi çəkisi 0,529 qram olan narkotik vasitə heroin aşkar edilərək götürülüb. Faktla bağlı 43-cü polis bölməsində toplanan materiallar araşdırılması üçün Binəqədinin istintak şöbəsinə göndərilib. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Вечно! Жизнь моя! Вечно!